Sabahınız hayır. Salam əmi. Adım Alxandır. Əmi, olar ki, sən elə eləyəsən ki, bankda bibimə kreditə pul versinlər. Amma elə bil ki, indi alsın, gələn il qaytarsın da krediti. Amma o niyə basın, onun nizaminin söhbəti olmasa fəsad olar dana. Ya da ki, dana sözünü yazma, ayıbdır. Rus sözünü də yazmadım, bu kəbudluq təcəssümüdür. Yaz ki, orada o sığorta haqqıdır, nədir o? Sonra komissiya zada olmasın, bax, xahiş edin. Çox pul götürsün, evini tiksin də. Əmin olar, çox olsun. Rəsmi maaşın 10. Yox, 15. 20 misli qədər olsun. 30 min versələr minnətdar olarıq. Pətsi kimi. Hamı götürə bilsin də, nə olar əmi? Qoy hamı sevinsin də, olar. Gəlib məhdubu banka verəcəm, amma atmaya, yaxşı? Sabahınız xeyir olsun. Bank of Baku arzularınızı gerçəkləşdirdi. Artıq rəsmi gəliri olan hər kəs maaşının 20 misli qədər, zaminsiz, sığorta haqqı olmadan, komissiyasız, maksimum 30 min manata qədər və 48 ayədək kredit götürə bilər. Krediti indi alın, 2020-də ödəməyə başlayın. Çevik və növbəsiz kreditləşmə üçün kredit yazıb 8145-ə göndərin. Bizim istiqamətimiz sizin arzularınızdır. Bank of Baku, sizə yaxın bankçılıq.